Mənə hər zaman dəstək olan və inanan Azərbaycan xalqına təşəkkür edirəm. Azərbaycan Güləş Federasiyasına və məşqçilərimizə də minnətdaram. İl boyu bizə kömək edib üzərimizdə işləyirlər. Həmçinin bizə dəstək olan azarkeşlərə çox sağ ol demək istəyirəm. Komandamız hələ gəncdir. Bizim böyük uğurlarımız qarşıdadır. Jayden Cox'la ilk dəfə qarşılaşırdım. Düzdür, onunla ünsiyyətdə olurdum, tanış idik. Arzum idi ki, onunla mübarizə aparım. O, iki qat dünya çempionudur. Fiziki cəhətdən güclü idi. Mən sürət və texnikada Amerikalı güləşçidən geri qalmıram. Sadəcə fiziki gücümü bir qədər də artırmalıyam. Bundan sonra isə dünya çempionu ola bilərəm. Ötən il ilk dəfə dünya çempionatında iştirak edirdim. Hədəfim fəxri kürsüyə qalxmaq idi. Bura isə yalnız qızıl medal üçün gəlmişdim. Ciddi rəqiblərə qalib gəldim. Təəssüf ki, yenə yarım finalda uduzdum. Səhvlərin üzərində işləmək lazımdır. Qarşıda bizi lisensiya xarakterli dünya çempionatı və hamı üçün ən vacib yarış olan olimpiyada gözləyir. İnşallah hazırlaşıb yaxşı nəticə göstərəcəyik. Olimpiya çəkisindən keçməyi düşünürəm. Ancaq hələ hansı kateqoriyada güləşəcəyimə qərar verməmişəm. Bunu gələn il görəcəksiniz.